Elhamdülillahi rabbil alamin və səlatu və salam ala rasulillah. Əz dostlar, Allah Taala Qurani-Kərimdə buyurur ki: "Vəliyəfu vəliyəsfəhu." Qoy onlar bağışdasınlar və əf eləsinlər. Ələ tuhibbuna an yəğfira Allahu lakum? Mə istəməsinizmi ki, Allah Taala da sizi bağışlasın? Vallahu gəfururur-rahim. Həqiqətən də Allah Taala bağışlayandır və rəhimləndirəndir. Necə deyirlər, cəza əməlin cinsindəndir. İnsan necə davranarsa, o cür də davranlar. Allah məxluqatına qarşı hansı mövqeyə alarsa, Allah Taala onunla o şəkildə davranar və elə müəamilət aparar. Və Allah Taala qullarında görməyi sevdiyi, ən çox istədiyi, əxlaq Allah Taala'nın özünə razı qaldığı gözəl sifətlərdir. Allah Taala necə ki bağışlayandır, bağışlamağı sevir, əfv edəndir, əfv etməyi sevir vələcə də onun qullarında görməyi sevir və bundan sevinir. O bu əmel və əxlaq sahiblərini özlər yəhında tərifləyir. Bir dəfə Peyğəmbər sallallahu alayhi və sallam döyüşlərin biri üçün tədarüq görür və insanlara sədaqə verməyi əmr eləyir. Ulbət ibn Zeyd adında bir səhabə Allah yolunda xərc deməyə heç bir şey tapmır və gəlir deyir ki, ey Allahın Rəsululu, mən öz irzimisədaqə eləyirəm. Kimlər ki mənə zülm etmişdilərsə Mən onlardan Allah rızası üçün bağ keçirəm, onları bağışlayıram və əff edirəm. Və səhrə gün peyğəmbər sallallahu əleyhi və səlləm gəlir, deyir ki: "Hanə ibn Zəyid, hardadır?" Və deyir ki: "Bəli, mənəm ey Allahın Rəsulu, burdayam, əmrinə müntəzəram." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Sevin, və həqiqətən də Allahutaala sənin sədaqəni qəbul etmişdir." Bəli, insanları bağışlamaq, əff eləmək və onların pisliyinə qarşı yaxşılıqla növbəyə göstərmək سد قادر وعلى الله طالب وآمال السبيل الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله